Cəmiyyətdə baş verən hansı hadisələrdən narazısınız? Etik qaydalara bir çoxu uyğun, yəni davranmır. Məsəl üçün oğlanlara nəzərən, yəni ki çoxsu, yəni ki naxlaq hərəkətlər görür bəzi cəmiyyət içərisində. Yəni ki xoşa gəlməz hadisələr baş verir, narahatçılıq olur. Amma çoxsu oğlanlar tərəfdən, yəni ki sataşmaq, söz atmaq, nə bilim, yəni ki belə xoşa gəlməz şeylər çox baş verir. Elə bir hadisələr var ki, insana xoş gəlmir, hansı ki bu oğlanlar, qızlar məsələsi var. Bu necə deyim, yolla gedən qızlara, xanımlara, yəni hamısına yoxdur, bəzilərinin. Yəni elə bir vaxt yolla gedirəm, baxıram ki, elə bir söz deyirlər ki, xanımlara. Yəni şəxsən mən yoldan, qıraqdan gedəndə belə utanıram. Yəni, belə bir şeylər var ki, adam narazı qalır, amma onu da həllini, məncə, onlar özləri tapsalar yaxşıdır. Yəni kimsə onlara, məncə, necə deyim, daxil edə bilməzdir, onlara nəsə deyə bilməz. Çünki bir deyil, iki deyirlər. Ona görə də bəlkə bu paylaşılır, onlar da baxıb nəsə ibrət götürərlər. Belə. Belə heç nə narazı deyiləm, hər şey yaxşıdır. Nəyə görə? Nəyə görə? Mən üçün hər şey yaxşıdır. Cəmiyyətdə narazıyam mən insanların intellekt səviyyəsindən. İndiki dövrdə çox bəzilərinin, çoxunun intellekt səviyyəsi azdır. Əsasən də gənclərin. Ondan çox narazıyam. Sizə bunu necə düzəltmək olar? O özümüzdən asılıdır, bir də ki müasirlikdən asılıdır. O çox, biz biraz gec şey edirik, müasirləşirik, o bu dövlətlərə baxanda. Ona görə də ondan narazıyam. Belə heç bir şey mənə narahat eləmir ki, usta. Yəni ki, həyatda da hər şey ola bilər, hər şey, nə bilir, nə dərsə idarə eləmək lazımdır həyat. Maşın sürən oğlanlardan çox pis sürürlər. Çox pis. Onlar qadınları günahlandırırlar, amma əsl günah özlərindədir. Son vaxtlar baş verən hadisələrdə ölən ən çox da yaşlar, hardasa 30 yaşdan aşağıdır. Bunda hamısı nədəndir? Sürət aşırlar. Hamısı günahlandırırlar xanımları. Düzdür, xanımların da sürə bilməyənləri var aralarında, amma günah kimdədir? Günah ən böyük gedir, çıxır yuxarı yerlərə. Hansılar ki, pravanı verirlər puluna. O düzgün deyil, mənim fikrimcə. Azərbaycanın cəmiyyəti nəzərdə tutursansa, bir o qədər yaxşı bilmirəm burada nə baş verir. Ona görə deyə bilmərəm. Hər yerdə, hər yerin öz plusları və minusları olur. Hər cəmiyyətdə nəsə yaxşı olur, nə isə pis olur. Azərbaycanda, yəni, bilmirəm, yaxşı deyə bilmərəm hər halda ki, не могу судить, знаете, потому что здесь не живу. Cəmiyyətdə baş verən ən çox işsizlikdir. Yəni, işsiz insanlar çoxdur, amma iş yerdə ümumiyyətlə yoxdur. Bundan çox narazıyam. Həm də ki, diploma olanlara vəbşə yoxdur. Cəmiyyətin problemlərlə bağlıdırsa, bir günlər cəmiyyətin bir dənə belə baxış yaratsaz, cəmiyyət demək olar başdan ayağa problemdir də. İnsanların bir-birinə baxışı. Mən hələ hal-hazırda ən hələ belə pis günümü danışım. Metrodan, eskalatordan keçən vaxtlarda, indi hal-hazırdakı maşınlanam. İnsanların bir-birinə baxışı, insanlar bir dəqiqə ekskalator dayansa bir-birinə cumub brasok atmaq istəyərlər, bir-birini dişləyəcəklər. Bax, elementarlı mədəniyyət sektoru deyədir, mədəniyyət olaraq bir yerdir ora. Ya bugün küçədə gedirsən, insanların geyimi, özlərini aparışı, demirəm ayıb bir şeylə edirlər, müasirlik yaxşı şeydir, hər şeyin qədərində. Pomidor da deyir, çox yiyəndə haramdır, başa düşürsünüz. Yəni, mən böyük bir elm akademi kimi istəmirəm burada bütün mövzulara girim. Yəni, sadəcə bir sıravi vətəndaş kimi çox şeylə bağlı danışardım. Elementarni maşın mədəniyyəti, siqnal mədəniyyəti. Mən şəxsən siqnal mədəniyyətindən demək olar ki, gecə ailəli insanlar, körpəli uşaqlar, ailəlilər. Yəni, yolda insanlar adi bir-birinə salamı belə bu siqnalla verirsə, bir qədər mədəniyyət elə bəllidir ortada.